Aylar ötür, il değişir. Geden geri dönen değil. Laçın könlüm pervaz edir, semasından yenen değil. Bir dağam ki göydə başım, çok qədimdir mənim yaşım. Alovlansa bircə daşım, milyon illər sönən deyil. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim. Dolransa da dilim dilim, başqa dilə çönən. Bu kimin şeiridir? Mənim şeirim. 1983-cü ildə Əlibaba Məmmədov gəlmişdi Ağcabədiyə. Olanda mən işini bilmirdim, onun tarixəsini bilirdim ki, orada bir nəfər ona şiirin verir, o da bəyənir. Məndə o şiir dillər əzbəridir. Bu kimdir səndə? Həm də Əlibaba Məmmədov. Bu artıq nəfər verir. Bu artıq istintaq olur. Mən başa düşdüm, bu, bu, yəni, bu şiirin, şiirin müəlliflik hüququdur. Baxın. Əlibaba öz dilindən işitmişəm mən onu. Çünki ona çox yadıran olur. O deyir ki, mən o vaxtı toyda olanda bir nəfər mənə şiir verdi. Mən o xoşuma gəldi. Oxudum onu və dillər əzbər oldu. Amma hansı mahnıdır o? Hansı mahnı o? Təyyar bütün günü efirdə oxuyur onu. Bu sözləri, bu iki misranı eşitmişəm mən. Güneydə də deyirlər. Ana dilim ölən deyil, başqa dilə sönən deyil. Güneydə də deyirlər bunu. Amma bilmirəm ki, bu müəllim yazıb yoxsa yox, onu bilmirəm. Buyurun, yekdilliklə səs verin, mən xahiş edirəm. Bir dəqiqə qoy, baxaq. Mən deyirəm, ya qardaş, kim deyirəm? Təəssüflər olsun, hər cavabını ala bilmədiniz. Mən arzuluyurdum ki, haqq və ədalət olsun, tez rədd cavabı verməsinlər. Ümumiyyətlə, mən elə bilirəm ki, ana dilim ölən deyil. Çox insanlar bilib, çoxu da bilməyib. Sağ olsun, Əlibaba müəllim onu verdiyimi dedi. Amma Dünya mənim evimdir şiiri bu zamanda ən bəşəri mövzudadır və mən elə bilirdim ki, o sevilər. İntihası onu sevmək üçün də gərək insanın qəlbində alov yana. O yanmırsa ola bilməz. Ona görə yenə Allah hamısının ruhun gücdə eləsin, Xudavandı alım sizi də əysi eləməsin.